Buradan bütün Azərbaycanımızı salamlayıram. Mən fəxr edirəm ki, 30 ildən sonra ilk dəfə Qarabağ şikəstəsini oxumaq bu gözəl torpaqlarda mənə qismət olsun. Mənə qismət oldu. Var olsun Ali Başkomandanımız. Qarabağ Azərbaycandır. Getdi. Əziyəmay Qarabağ Şəkiyə Şirvana də Qarabağ Ay qadan ya çıxmaz adə Qarabağ fələyəy Kəllim keçirə adə balam Qarabağda yalan eynim an eynim Gəh o dağdan ey Gəh bu dağdan de dur Allah'ıma derdin Allah'ım anay Şuşanın dağları da geçsin dadım den Şuşanın dağları Şuşanın dağları başı dumanlı Kırmızı kaftalı yaşı tumanlı Derdinle ölmeye çoktur gümanım Derdinle ölmeye çoktur gümanım Ay kız bu ne kaş göz bu ne tel Ölerim derdinden bunu bil Dalışmasam da bala barı gül Ay kız bu ne kaş göz bu ne tel Ölerim derdinden bunu bil Dalışmasam da bala barı gül Öpürem öpürem Teşekkür ederim bir tane Sağ olun komandir Salamlar